Bakı Ağır Cinayətlər Məhkəməsindən gəlib. Məhkəmədə Ayna Zerkla qəzetinin əməkdaşı Rauf Mirqədirovun barəsində olan cinayət işi üzrə məhkəmə prosesi başa çatdığı bildirilib. Hakim Ərəsun Osmanovun sədrliyi ilə olan prosesdə hökm oxunub. Hökmə əsasən Rauf Mirqədirov cəzasını ciddi rejimdə cəza çəkmə müəssisəsində çəkməklə 6 il müddətinə azadlıqdan məhrum edilib. Rauf Mirqədirov aprelin 19-da Türkiyədə saxlanılaraq Azərbaycana deportasiya olunub. O cinayət məcəlləsinin dövlətə xəyanət maddəsinə əsasən ittiham olunub. Onun vəkili Fuad Ağayev hökmündən apellyasiya şikayəti verəcəklərini söyləyib. İndi elan olunan sənəd ittiham hökmü idi. O tam elan olunmadı. Yəni özünüz də gördünüz ki, orada ancaq Raufun ifadələri hissəsi oxundu. İttihamın formula isə səsləndi ki, Raufa belə tapşırıq veriblər, Rauf belə şəkillər yollayıb. Bunun tam təyzibini yaxın vaxtlarda mən sizə verəcəyəm. Yəni görəcəksiniz ki, nə dərəcədə Rauf'a qarşı irəli sürmüş ittiham nə dərəcədə gülüncdür və əsassızdır. Mənim oğlum təqsirkar deyildi və onu dövlət xaini sanmaq düzgün deyil. Necə deyim onu? Düzgün deyil. Yəni ki, o heç vaxt belə işlərin sahibi ola bilməz.